Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin 60-cı buraxılışı efirdədir. Bu dəfəki qonağımız Demokratik Qüvvələrin Milli Şurasının sədri Cəmil Həsənlidir. Biz onunla ölkədə keçiriləcək referendumla müzakirəyə çıxarılacaq məsələlərin nə dərəcədə narahat edici olmasından, həmçinin ölkənin və müxalifətin durumundan danışacağıq. Hoş gəlmişsiniz Cəmil bəy. Hoş gününüz olsun. Əvvəlcə, soruşaq ki, referenduma çıxarılacaq hansı dəyişiklik sizi və Milli Şuranı daha çox narahat edir? Bizi ümumiyyətlə, bütövlükdə bu referendum özü narahat edir. Və bu referendumun keçirilməsinə heç bir ehtiyac yox idi. Əgər referendum demokratiyanın genişləndirilməsi, insanlara daha çox azadlıqların və hüquqların verilməsi, insan haqlarının müdafiəsinin daha da gücləndirilməsi istiqamətində keçirilirsə, bu, dünyanın inkişaf tendensiyalarına uyğundur. Amma referendum azadlıqların alınmasına və ölkədə avtoritar, totalitar rejimin bir az da monarxiyə doğru yola xidmət edirsə, bu halda bu referendum məqbul deyildir və bütövlükdə referendum bizi təmin eləmir. O ki, qaldı ayrı-ayrı maddələrə, referenduma 30-a yaxın əlavə və dəyişikliklər edilir. Və bu dəyişikliklər bilavasitə konstitusiyanın təməl maddələri üzərində olan dəyişikliklərdir. Yəni, bu sıradan olan bir dəyişiklik deyil. Təməl maddələr Azərbaycanın dövlət quruluşunda bilavasitə ehtiva edən dəyişikliklərdir. Məsələn, tutalım, deyək ki, prezidentlik müddətinin 5 ildən 7 ilə qədər uzadılması, bu, dünyanın müasir inkişaf tendensiyasına uyğun deyil. Məlum olduğu kimi, məsələn, Avropada yalnız Fransada 5-ci Respublika qurulanda bu müddət 5-ci Respublikanın konstitusiyasında təsbit edilmişdir. Lakin sonradan özünü doğrultmadı və Fransa yenidən qayıtdı 5 illik prezident müddətinə. Yaxud da ki, aşağı yaş həddinin qaldırılması. Bilirsiniz, prezident seçkilərində iştirak edən və prezident seçilən hər bir şəxs həyat təcrübəsinə, yetkinlik yaşına malik olmalıdır və 35 yaş həddinin götürülməsi, qaldırılması bütövlükdə hakimiyyətin hansısa özəl planlarından xəbər verir. Yəni ki, bu sadəcə olaraq hansısa məhdudiyyətin qaldırılması deyil. Ümumiyyətlə, mən sizə deyim ki, bu referenduma çıxarılan maddələrin heç birisi təsadüfi çıxarılmayıb. Bunlar hamısı hakimiyyətin həyatda qarşılaşdığı müəyyən maniyələrdir və həmin maniyələri indi konstitusiyon yolundan aradan qaldırmaq istəyirlər. İkinci mühüm cəhət odur ki, bu maddələrin referenduma çıxarılmasının böyük əksəriyyətin konstitusiya özü qadağan edir. Yəni, konstitusiyada elə maddələr var ki, onlar referenduma çıxardıla bilməz. Bu, çox açıq, aydın formada bu qeyd olunur. Və ikinci bir tərəfdən, hər hansı bir konstitusiyon dəyişikliklər, konstitusiya əlavələr, konstitusiyada dəyişikliklər ümumxalq müzakirəsindən keçməlidir. Və bu referendum aktı ümumxalq müzakirəsindən keçmədi. Hətta nəinki ümumxalq müzakirəsindən, heç məclisin müzakirəsindən keçmədi. Bu, çox tələsik halda prezident tərəfindən elan olundu və Konstitusiya Məhkəməsinə təqdim edildi. 5 iş günü ərzində Konstitusiya Məhkəməsi buna rəy verdi və nəticə etibarı ilə Azərbaycanda monarxiyaya doğru gedən yolu açan Azərbaycan vətəndaşlarının hüquq və azadlıqları məhdudlaşdıran avtoritar, totalitar idarəçilik qaydalarını özündə ehtiva edən bir sıra maddələr düşdü bu referendum aktına. Və maraqlı burasıdır ki, bu yalnız bizim fikrimiz deyil. Artıq beynəlxalq rəy elan olundu
bu konstitusiya dəyişiklikləri ilə bağlı, referendum aktı ilə bağlı. Bilirsiniz ki, bir neçə gün əvvəl Venesiya komissiyasının deməli bu dəyişikliklərə rəyi elan olundu. Təxminən 19 səhifə həcmində olan kifayət qədər geniş və əhatəli bir rəydi və o müzakirələr ki, ölkənin içərisində gedirdi və bunun zərərli olduğu göstərilirdi. Eyni ilə həmin deməli məsələlər Venesiya komissiyasının rəyində də göstərilmişdi. Və Venesiya komissiyasının rəyi Azərbaycan müxalifətinin bir daha haqlı olduğunu göstərdi. Yəni, o iddialar, o tənqidi mülahizələr ki, Milli Şura tərəfindən irəli sürülürdü, Xalq Cəbhəsi tərəfindən irəli sürülürdü, ayrı-ayrı ziyalılar, sivil toplum təmsilçiləri tərəfindən irəli sürülürdü, aşağı-yuxarı həmin tənqidi mülahizələrin böyük bir hissəsi Venesiya Komissiyasının rəyində var. Venesiya Komissiyasının rəyi nə üçün vacibdir? Birincisi, Avropa məkanında hər hansı bir konstitusion dəyişikliklər təməl deməli prinsiplər, demokratiya ilə bağlı, konstitusiya dəyişiklikləri ilə bağlı, seçki məcəlləsi ilə bağlı bütün bu məsələlər rəyləşmədən keçməlidir. Bu Venesiya Komissiyasını ona görə yaradıblar ki, bu bir peşəkar orqandır və Avropa Şurasının bir strukturudur. Bu rəy verəndən sonra bir qayda olaraq həmin məsələlər müzakirəyə çıxarılır. Çox maraqlıdır ki, Azərbaycan hakimiyyəti Avropa Şurasının üzvü, Azərbaycan Avropa Şurasının üzvü ola-ola referendum aktın rəy üçün Venesiya komissiyasına göndərməlidir. İndi Şahin Əliyev deyir ki, burada prosedur pozğunluq var. Və hesab və bildirir ki, Venesiya komissiyası bu rəyi əvvəlcə bizə göndərməli idi, yəni hakimiyyətə göndərməli idi. Sual olunur, siz Venesiya komissiyasına rəy üçün müraciət etmişsiniz, konstitusiya dəyişiklikləri, referendum aktın rəy üçün Venesiya komissiyasına göndərmişsiniz ki, onlar da sizə, əvvəlcə sizə göndərsinlər bu rəyi. Şübhəsiz ki, belə bir fakt olmayıb və Venesiya komissiyasının rəyi referendumun nəticələrinin bəri başdan qeyri-legitim hesab etmək üçün ciddi siyasi hüquqi bir aktdır. Amma ümumilikdə əksər ekspertlər bildirirlər ki, bu iki ay müddətində qərb susqunluğunu qoruyub. Ancaq Realın təmsilçisi Natiq Cəfərlinin həbsi kontekstində yüngülcə etirazını bildirib referendum məsələsinə. Venesiya komissiyasının rəyi də gecikmiş rəy olaraq dəyərləndirilir. Sizcə, niyə Qərb Azərbaycanda demokratiyanı müdafiə eləməkdə maraqlı görünmür? Bilirsiniz, biz ilk növbədə öz taleyimizi özümüz həll etməliyik. Tez-tez belə ifadələr işlədir, qərb bunu edir, nə bilim, şərq bunu edir, şimal küləyi oradan belə əsir. Ümumiyyətlə, biz xalqımızın gözün xaricdən çəkməliyik və öz taleyimizə özümüz hakim olmalıyıq. Ölkəmizdə hər hansı bir dəyişiklik etmək vacibsə, onu özümüz etməliyik. Və əminliklə sizə deyim ki, bir az bu xalqın xaricdən gözləntiləri ümumxalq tənbəlliyinə meyillənir. Yəni, bizim savadımız mı çatmır, intellektimiz mi çatmır? Müəyyən eləyək ki, bu dəyişikliklər doğrudur ya doğru deyil. Biz hesab eləyirik ki, bu doğru deyil. Biz hesab eləyirik ki, bu antidemokratikdir. Biz hesab eləyirik ki, bu ölkədə azadlıqların daha da boğulmasına xidmət edəcək bir deməli dəyişikliklərdir. Venesiya komissiyası nə dedi? Yəni, ölkənin içərisində nə deyilmişdirsə, tənqidi mülahizələr baxımından. Venesiya komissiyası da həmin şeyləri dedi. Amma ölkənin içərisində deyilənlərə hakimiyyət reaksiya vermirdi. Venesiya komissiyasının hesabatı açıqlanandan sonra hakimiyyət təmsilçiləri hesabat verməyə məcbur oldular, belə deyək. Açıqlama verdilər.
şübhəsiz. Ona görə ki, Azərbaycan Avropa Şurasının üzvüdür. O ki, qaldım. Mən hesab eləmirəm ki, referendum aktına münasibət Natiq Cəfərlinin həbsi ilə bağlıdır. Və bir şeyi nəzərə almaq lazımdır ki, referendum aktı, deyək, Azərbaycan hakimiyyəti tərəfindən ildırım surəti ilə həyata keçirtmək deməli, məqsədi ilə irəli sürülmüşdür. Çox yay aylarında bütün beynəlxalq təşkilatların yay tətilində, istirahətdə olduğu bir müddətdə bu məqam təsadüfi seçilməmişdir. Bütün beynəlxalq təşkilatların öz fəaliyyətini dayandırdığı bir vaxtda heç bir sessiyalar çağırılmır, plenar iclaslar keçirilmir. Belə bir müddətdə elan edilmişdi və strateji baxımdan öz maraqlarına uyğun olaraq Azərbaycan hakimiyyəti əslində dünyanı və xüsusilə qərbi baş vermiş fakt qarşısında qoymaq istəyirdi. Yəni, aktiv iş dövrü başanı çatana qədər bunlar istəyirdilər məsələni yekunlaşdırsınlar. Və bu prosesin yaya salınması da onunla bağlı idi. Və burada mən hesab eləmirəm qərbin susxunluğu çox ciddi şəkildə gözə dəydi. Məsələn, Birləşmiş Ştatları Dövlət Departamenti öz bəyanatında elan etdi ki, bu tipli dəyişikliklər Venesiya Komissiyasında qiymətləndirilməlidir. Venesiya Komissiyasının rəyi olmalıdır bu məsələlərlə bağlı. Yaxud da ki, Avropa Şurasının baş katibi, Avropa Parlamentinin rəhbərliyi, bütün bunlar qərbin aparıcı dövlətlərinin ya dövlət başçılarının, ya Xarici İşlər Nazirliyinin sözçüləri bu və ya digər formada öz fikirlərini ifadə etdilər. Bilirsiniz, Avropa camiyəsinin üzvü olan ölkələrdə belə bir şey yoxdur ki, zorlansa nə isə tətbiq etsinlər. Yəni, xalqlar və devlətlər hesab edirlərsə, bir halda ki, hansısa devlət özün Avropa camiyəsinin üzvü hesab edirsə, o Avropa qaydalarına, prinsiplərinə, qanunlarına da əməl etməlidir. Və o baxımdan tutalım deyək ki, götürək 13-cü il prezident seçkilərinin nəticələrin. ATƏT-in İnsan Hüquqları və Demokratik Təsisatlar Bürosu 58% saxtakarlıq rəqəmini elan elədi. Bir anlığa fikirləşək, hansı Avropa dövləti ölkəsi 58% saxtakarlıq rəyindən sonra seçkilərin nəticəsini saxlaya bilərdi. Heç birisi saxlaya bilməzdi. Yəni, bu nə idi? Bu, Avropa məkanında yeganə seçki monitorinqini, rəsmi mandatı olan bir təşkilatın, Varşava Bürosunun, seçkilər haqqında ilkin və yekun rəyində öz əksini tapmışdı. Yəni, Azərbaycan Avropa Şurasının ATƏT-in üzvüdürsə də, ancaq Avropa prinsiplərindən, ATƏT-in prinsiplərindən, Avropa Birliyinin dəyərlərindən mən Azərbaycan deməzdim, Azərbaycan hakimiyyəti bu prinsiplərdən hələ ki çox uzaqdır. Ona görə də biz hakimiyyətdən gözləyə bilmərik ki, bunların hansısa bir mənəvi, əxlaqi keyfiyyətləri imkan verməyəcək ki, bu antikonstitusiyon addımları atmasınlar. Ona görə də qərbdən, şərqdən, şimaldan daha çox öz xalqımızın iradəsi ortada olmalıdır. Bax, 11 sentyabr mitingi, 17 sentyabrda bir sıra çox ciddi maniyələrin olmasına baxmayaraq, biz bunu ifadə etdik. Mitinglərə qayıdacaq Cəmil bəy, amma soruşum ki, cəmiyyətin də ciddi təpkisi ortada olmadı bu 2 ayda, biraz az müddətdə. Səbəb nə idi? Bilirsən, cəmiyyətin təpkisi harda ifadə olunmalı idi? Televiziyalarda. Televiziyalar hakimiyyətin əlindədir. Televiziyalarda total nəzarət var.
televiziyalar, baxmayaraq ki, televiziyaların bir hissəsi özəl qurumlar adlandırılır, amma onlar bilavasitə hakimiyyətin sözçüsü rolunda çıxış edirlər. Digər bir tərəfdən, mətbuat, çox, azad mətbuatın çox az nümunəsi qalıbdır. Qalan mətbuat ya susdurulub, ya tabi edilib, ya satın alınıb, müxtəlif deməli formalarda mətbuat üzərində totalitar bir nəzarət mümkündür. Üçüncü bir tərəfdən çəkindirmə və kütləvi repressiyalar. Bugün təsadüfən narkotika ittihamına ironik formada milli ittiham demirlər. Bu, onunla bağlıdır ki, Azərbaycan hakimiyyəti çox beynəlxalq münasibətlərdə bir ifadə vardı, kütləvi qırğın silahları. Kütləvi bir ittiham maddəsi tapıb, narkotika ittihamı. İstənilən ağzını açan adamın cibinə bir neçə qram narkotika atır, iki dənə polisi şahid kimi durğuzur üzərinə və bununla deyək 5 il, 6 il çəkindirir. Yaxud polisə müqavimət ittihamı. İstənilən 2-3 polisin ifadəsi yetərlidirsə, hər bir vətəndaşı polisə ittiham ifadəsi ilə deyək, məsuliyyətə cəlb etsinlər, təcrid etsinlər, həbs etsinlər və s. Amma bununla bərabər sosial şəbəkələr bütün hallarda öz işini gördü və mən əminəm ki, siz sosial şəbəkələrdə gedən müzakirələrdən xəbərsiz deyilsiniz. Sosial şəbəkələrdə referendum aktı ilə bağlı çox geniş, hər tərəfli, intellektli bir müzakirə keçirildi və bu aktın daşı daş üstündə qoyulmadı, aşağı yuxarı milyon yarım ma yaxın əhali sosial şəbəkələrdən istifadə edir. Və deməli, əhalinin intellektual baxımından və siyasi baxımından daha aktiv hissəsi, daha savadlı hissəsi Respublikanın taleyinə özünü məsul edən hissəsi bu və ya digər dərəcədə bu müzakirələrdə iştirak etdi və hakimiyyətin, siyasətin sözün tam mənasında ifşa etdilər. Və dediyim kimi, yenə də o vaxtın seçilməsi yalnız beynəlxalq deməli, aləmlə bağlı deyildi. Həm də ölkənin içərisi ilə bağlı idi. Bilirsiniz ki, iyul-avqust ayları ölkədə yay aylarıdır. Kütləvi aksiya keçirtmək üçün əlverişli deyil. Əhali bir qayda olaraq işləyəni tətildə olur. İşləyəni işləməyənlə bərabər yay aylarında bu və ya xeyli sayda insanlar Bakı şəhərindən kənarda olurlar, Respublikadan kənarda olurlar, təhsil ocaqları bağlı olur. Bütün bunlar hamısı kütləvi aksiya keçirtmək üçün əlverişli vaxt deyil. Amma həmin vaxt yetişən kimi 11 sentyabrda özünüz gördünüz ki, deyək, xalqın təpkisi necə oldu bu məsələyə? Ha, mitinglərlə bağlı soruşum ki, nə səbəbdən sonuncu mitingi əvvəlcə Milli Şura elan elədi? Yəni, Bakı Şəhər İcra Hökumətinin 24 sentyabrda mitingin keçiriləcəyi barədə məktub göndərildi, sonra həmin miting keçirilmədi. Bu, bir çox suallar yaradır. Real səbəb nə idi? Birinci, yalnız Bakı Şəhər İcra Hakimiyyətinə texniki bir addım olaraq razılaşma məktubu göndərib. Amma Milli Şura bunu heç harada elan eləməyib. Bəlkə siz haradasa eşitmisiniz ki, Milli Şuranın hansısa toplantısının qərarı olubdur. Milli Şuranın rəhbərliyi ya üzvləri xalqa müraciət eləyib ki, deməli, ayın 24-ü mitingdir. Yox, və biz sizi... Və biz eyni qaydada sentyabrın 4-ünə də Bakı Şəhər İcra Hakimiyyətinə məktub göndərmişdik. Amma keçirmədik, çünki vaxt əlverişli deyildi. Və bu məktubun göndərilməsi hansı zərurətdən irəli gəlir qabaqcadan? Vaxt yaxınlaşanda hakimiyyət əgər deməli, mitingin keçirməsinə maniyələr törətmək istəyirlərsə,
öz əlaltı partiyalarından hansınasa tapşırırlar ki, bir ərizə gətirib versin. İndi aydın məsələdir ki, miting üçün uyğun günlər şənbə bazar günləridir. Hakimiyyətin bu bəhanəsini önləmək üçün biz belə bir müraciəti etmişik. Və bir anlığa bir nümunə deyim sizə. Əgər bizim qərarımız olsaydı ki, biz sentyabrın 24-ü, yəni bugün görürsünüz ki, yağışlı havadır, bugün biz miting planlamışdıqsa, bunu 6 gün əvvəl keçirdiyimiz 17 sentyabr mitingində o mitingə gələnlərə niyə elan etməməliydik? Niyə elan etmədiniz? Ona görə elan etmədik ki, bizim miting keçirmək barədə qərarımız yox idi. Nə üçün iki mitingdən bəs oldu? Hədəfə çatdınız mı? Yo, əvvəla biz qarşımıza məqsəd qoymamışdıq ki, 5 miting keçirdəcəyik. Biz siyasi aksiyalara start verdik və əgər müşahidə etdinizsə, siyasi aksiyalar yalnız referendum aktı ilə bağlı deyildi. Bunun bir hissəsi, yəni monarxiyaya yox, talana son. Yəni bunun iki hissəsi var idi. Ölkədə sosial-iqtisadi vəziyyətlə bağlı, yoxsullaşmanın kütləvi hal alması ilə bağlı, korrupsiya ilə bağlı, insan hüquqları ilə bağlı böyük bir dairə məsələlər var idi ki, bu məsələlərdə mitinglərdə səsləndirildi. Ona görə bu yanaşma yanlışdır. Biz bütün qərarlarımızı, bütün siyasi qərarlarımızı Milli Şuranın rəhbər heyəti olan koordinasiya mərkəzinin toplantılarında veririk. Və bizim koordinasiya mərkəzinin toplantısında sentyabrın 24-də miting keçirməklə bağlı qərarımız olmamışdı. Ona görə də elan etmədiyimiz mitingi ləğv etmək barədə bizə qarşı ittiham irəli sürmək lazım deyil. Bu, biraz ədalətsiz yanaşmadır. Müsavat Partiyası, yəni ölkənin iki böyük müxalifət partiyasından biri. Milli Şuranın həm 11, həm də 17 sentyabr mitinglərinə dəstək verdi. Partiya rəhbərliyi səviyyəsində iştirak oldu. Amma 18 sentyabrda Milli Şura bu addımı atmadı. Yəni, müxalifətin birləşə bilməməsi sizi narahat edirmi? Bilirsiniz, mən sizin sualınızla razı deyiləm. Əgər siz 18-də Müsavat Partiyasının mitingini müşahidə etsəydiniz, həm Milli Şuranın rəhbərliyindən, həm Xalq Cəbhəsinin rəhbərliyindən orada kifayət qədər adamlar, nüfuzlu şəxslər. Siz elmlər doktoru Nurəddin Məmmədli. Görməmişsiniz orada. Koordinasiya Şurasının mərkəzinin neçə üzvü var idi, belə deyək. Koordinasiya mərkəzinin, Milli Şuranın koordinasiya mərkəzinin neçə üzvü həmin aksiyada iştirak edirmişdir? Hər halda 4-5 üzvü iştirak edirdi. 4-5 üzvü iştirak edirdi və mən düşünmürəm ki, Müsavat rəhbərliyinin də ondan çox üzvləri iştirak edirdi. Yəni, bizim göstərdiyimiz rəqəmdən çox rəhbərliyə daxil olan, məsələn, tutalım deyək, adı bir nümunə deyim, Şahvələt Çobanoğlu Milli Şuranın koordinasiya mərkəzinin üzvüdür. Yəni, rəhbər heyətə daxil olan, bilavasitə rəhbər heyətə daxil olan adamlardır. Və orada birincisi, Müsavat Partiyası hansı formada Milli Şuranın mitinginə dəstək vermişdirsə, koordinasiya mərkəzi öz toplantısında, müsavatın mitingindən öncə öz toplantısında müsavatın mitinginə dəstək vermək haqqında qərar qəbul etdi və o qərarı mətbuatda açıqladı. Yəni, bilirsiniz də xəbəriniz var. İndi siz məsələn, bu sualı verərkən deyə bilərsinizmi ki, o bizim qərarda, müsavatın qərarında nə var idi ki, o bizim qərarda yox idi. Yəni, eyni məzmunlu qərar idi. Dəstək hansı formada verilmişdirsə, həmin qaydada da Müsavat Partiyasının ayın 18-də keçirildiyi mitingə dəstək elan olundu. Ancaq bir şey nəzərə almaq lazımdır. Bu çox həssas məqamlardan biridir. 17-si mitinglərdən sonra kütləvi həbslər oldu. Mitingə qədər 86 nəfər həbs olunmuşdu. Miting başa çatandan sonra
300-ə yaxın adam polis orqanlarına aparıldı. Və biz sadəcə olaraq bu həbs olunmuş adamların işin koordinasiya etməkdən ötürü gecə-gündüz işləyirdi. Sizin həmkarlarınız jurnalistləri polis orqanlarına aparmışdılar. Və eyni zamanda miting dağılan zaman o polis avtobuslarına doldurulan insanların böyük əksəriyyəti zor tətbiq edilərək, dəyənək altında bilavasitə polis orqanlarına aparılmışdılar. Bunların bir hissəsindən ümumiyyətlə məlumat yox idi. O mitingə qədər tutulanına 86 nəfərin harda saxlanmasından məlumat yox idi. Yəni, biz operativ bir qərargah yaratdıq və həmin qərargah bu adamların yerinin tapılması, hansı vəziyyətdə olduğunun öyrənilməsi, sağ-salamat olub-olmamasının öyrənilməsi, hər kəsin valideyni tələb eləyirdi. Deyək, mənim həyat yoldaşım, mənim oğlum, mənim qızım, nə bilim, valideynlərim hardadır? Bütün bu işlərin hamısını təcili görmək lazımdır. Amma bütün bu işləri görməklə yanaşırıq. Biz Müsavat Partiyasının mitinginə yetərli dərəcədə, kifayət dərəcədə dəstək verdik. 17-18 sentyabr mitinglərinə diqqət çəkərək soruşacağım ki, birlikdə mitinglərin keçirilməsi narazı elektorata yardım edə bilməzdimi? Bilirsiniz, biz Milli Şura olaraq ayın 11-də və 17-sində miting keçirməyə qərarlıydıq. Biz siyasi dairə də daxil olmaqla bütün Azərbaycan ictimaiyyətinə müraciət etmişdik bu mitingdə iştirak etməklə bağlı. Və mitingi Milli Şura keçirdirdi. Milli Şura özü bir birlik modelidir. Milli Şura özü bir, müxalifətin birliyinin bir formasıdır. Və həmin prinsip etibarı ilə biz heç kəsə məhdudiyyət qoymamışdıq gəlib mitingdə iştirak eləsin. Necə ki, Müsavat Partiyası da gəlib mitingdə, onun üzvləri də gəlib iştirak elədilər. Digər siyasi partiyaların nümayəndələri də gəlib iştirak elədilər. Bilirsiniz, indiki şəraitdə, o mitingin məsuliyyəti bizim üzərimizdə idi. Və biz o məsuliyyəti heç kəsinə bölüşmək istəmirdik və istəyirdik ki, mütəşəkkil bir miting keçirdik və mitingin yaxşı və pis tərəflərinin məsuliyyəti bizim üzərimizdə olsun. Yəni, Milli Şura olaraq biz... Daha güclü görünmək istəyirdi bu? Bilirsiniz, birincisi, daha güclü görsənmək hər bir siyasi qurumun, necə deyərlər, mühüm cəhətlərindən biridir. Amma bu daha güclü görünmək iddiasından daha çox Milli Şuranın bu prosesdə xalqdan dəstək almasının bir forması idi, bir ifadəsi idi. Və hesab eləyirəm ki, sentyabr ayının 11-də və sentyabr ayının 17-sində 17-sində hava şəraiti ilə bağlı çox ciddi maniyələr var idi. Bütün bunlara baxmayaraq, məsələn, biz adamlara təşəkkür eləyirik ki, Milli Şuranın çağırışına səs verdilər və o cür şəraitdə gəlib mitingdə iştirak elədilər. Bir çox təhlilçilər sizin Milli Şuradakı fəaliyyətinizi narahatlıqla izləyirlər. Məsələn, bildirilir ki, siz 3 il əvvəl vahid namizəd olmuşsunuz, müxalifətin vahid namizədisiniz, amma daha çox oradakı bir partiyaya, məsələn, AXCP-yə dəstək verər kimi bir görüntü var. İdealara razısınızmı? Bəlkə biraz ayrı cür fikirləşək. AXCP Milli Şuraya dəstək verir. Siz vahid namizəd olaraq daha çox... Milli Şura daha geniş bir qurumdur. Və Azərbaycan Xalq Cəbhəsi Partiyası da Milli Şuranın üzvüdür. Ona görə də Azərbaycan Xalq Cəbhəsi Partiyası Milli Şuraya üzv olur və Milli Şuradan bir sıra partiyalar belə qərara gəliblər ki, öz fəaliyyətlərin Milli Şurandan kənarda davam elətdirsinlər. Biz buna çox normal yanaşırıq, amma
Bir şey nəzərə almaq lazımdır ki, Milli Şura partiya prinsipi üzərində qurulmayıb. Milli Şura fərdlər üzərində qurulub. Hətta siyasi partiyadan Milli Şuraya daxil olanlar da fərd kimi daxil olublar Milli Şuraya. Məsələn, Müsavat partiyası çıxıb Milli Şuradan, elədir? Amma Tofiq Yaqublu, Müsavat başqanının mavini Tofiq Yaqublu Milli Şuranın üzvüdür və koordinasiya mərkəzinin üzvüdür. Digər siyasi partiyalardan, partiyanın rəhbər heyətində təmsil olunan insanlar Milli Şurada təmsil olunurlar. Qeyri-hökumət sektorundan, mətbuat nümayəndələrindən, vətəndaş cəmiyyətindən, ayrı-ayrı ziyalıların təmsilçilərindən Milli Şura bir birlik modeli kimi formalaşıbdır və ona görə də hansısa partiyanın Milli Şuradan çıxması onun dairəsinin zəifləməsi yaxud da ki, sosial-siyasi proseslərdə rolunun zəifləməsi anlamına gəlmədi. Özünüz gördünüz ki, 11 sentyabrda Milli Şura bu günləri Azərbaycanda hakimiyyətə qarşı müqavimətin ön səngərində olduğun, ön xəttində olduğun açıq, aydın şəkildə nümayiş etdirdi. Son olaraq soruşacağım. Suallarımız çox idi, sadəcə vaxtımız azdır. Son olaraq soruşacağım ki, müxalifət referendumdan sonra nə planlaşdırır? Etiraz aksiyalarından başqa nə edəcək? Bütün hallarda mən bütün deməli bu məsələləri təhlil etdikdən sonra biz Milli Şurada bir fəaliyyət istiqamətimiz var və o fəaliyyət istiqamətinə yəqin ki, referendumdan sonra bəzi dəyişikliklər olacaq, çünki bəzi məqamları yeniləşdirmək lazım gələcək. Yəni, mənim yanaşmam belədir ki, Azərbaycanda sosial-siyasi proseslərin taleyin referendum həll etmir. Azərbaycanda sosial-siyasi proseslərin taleyin maliyyə, iqtisadi və sosial böhran həll edir. Ona görə də bu proseslərin daha da dərinləşəcəyi və biz hesab edirik ki, xalqın dirənişi daha da güclənəcək. Bütün hallarda biz proseslərin xaotik xarakter almasından qaçmalıyıq və xalqımızın, Azərbaycan xalqının, Azərbaycan əhalisinin, əzilən xalqın müqavimətin daha təşkilatlanmış formada nümayiş etdirmək, ifadə etmək barədə fikirləşməliyik. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Milli Şuranın sədri Cəmil Həsənli idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.